Ne müddətdir o yerlərə həsrətəm. Qalıbdır intizar göz aylarında. Yaman gözəl olur bizim mamırtı, gəlin təhbəzənir yaz aylarında. Həsrətəm yaylağa, həsrətəm dağa. Görüm kömək eylə, ey böyəğa. Bəzən də bürünürdüm ahbağa, qışın çiləsində buz aylarında. Bülbüllər çüşüb gülə gəlirmi? Qulaqlar qarışır, çelə gəlirmi? Daxırlar mələkif dilə gəlirmi? Yazın ortasında, buz aylarında. Ürəyim məcnundur, kərəm əslidir. Yurdum Azərbaycan, oğuz nəsridir. Toyların vədəsi, payız fəslidir. Məclis qurulurmu saz aylarında? Başqa hüsnü vardı dağın daşında. Dəmir də çox gəzir cavan yaşında. Hərə bir yer seçir bulaq başında. Gözəllər sevilir naz aylarında.